Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Assalatu vesselamu ala eşrefil enbiyai vel mursalin. Abdihi ve rasulihi Muhammedin ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Şek yok ki biz azametli bir aydayız. Ramazan ayında. Ve Ramazan xeyirlerle dolu bir aydır. Ramazan özünde xeyirleri cem eləyib. Və kifayətdir ki, buradakı xeyirləri başa düşmək üçün Ramazan ayı haqqında olan fəzilətlərə fikir vermək və Allah Təalanın bu aya etdiyi xüsusi önəmi xatırlamaq və həmçinin Ramazanın günlərini, gecələrini ibadətlə keçirmək, bunlar hamısı Ramazanın əfsəl, əzəmətli bir şəhər. Əzəmətli bir ay olmasına işarədir. Allah təala buyurub ki, Şəhr-ü Ramazan, Ramazan ayı. Yəni Allah təala bu ayın adını Quran-ı Kərimdə çəkib. Əlləzi unzilə fihil Quran, o ayda Quran nazil olub. Yəni o Ramazan ayı ki, orada Quran nazil olub. Hörmətli aydır Allah qatında. Əzəmətli aydır, bərəkətli aydır. Və xeyirlər çoxdur bu ayda. Savablar çoxdur. Gələk, biz istifadə eləyək bu ayın xeyirlərindən. Lakin bəzi xeyirlərinə toxunacaq Ramazanın. Ramazanın ən əzəmətli xeyri insanda Allah Taalaya tohidlə, ixlasla, ibadətə rəğbət var. Yəni, insanı bu ayda ixlası örgədən əzəmətli bir əməl var. O da Allah səni görür və eşidir. Halından xəbərdardır və sənə nəzarət eləyir və sənin etdiyin heç biri ondan gizli deyil. Bu ay onu dəqiq göstərir. Çünki insanlar oruz olurlar həm insanlar içərisində, həm tək öz nəfsləri ilə evlərində. Bu, ixlasın ayıdır, təqvanın ayıdır. Görsənir ki, burada tam sırf Allaha bağlılıq işarəsi var bu ayda. Başqa ibadətlərdə insan namazını göstərə bilər, zəkatın və yaxud da başqa əməlini. Lakin bu oruc elədir ki, oruc tək də olsan, cəmiyyət içində də olsan, orucsan. Olmaz sənin üçün bəzi şeylər eləmək haramdır. Ona görə demək olar ki, oruc ixlas ayıdır. Bu ən əzəmətli örnəkdir insan üçün. İnsan üçün əzəmətli məktəbdir. Ramazan əzəmətli məktəbdir. Ən əsas da onun faydası qulda ixlas anlamını təmizləyir, daha təmizləşdirir, daha saflaşdırır. Ona görə bu ayın əsas məqsədi də budur. Çünki Allah Subhanə və Teala Quran-ı Kərimdə bizə orucu fərz eləməyindən danışanda deyir ki, bəlkə qorxdunuz məndən. Yəni, lə yəyyuhəlləzinə əmənu kütübə aleykumusiyamu kəmə kütübə aləlləzinə min qablikum ləalləkum tətəqun. Ey iman gətirənlər, sizə də, sizdən öncə kitab verilmişlərə də oruç fərz olundu, bəlkə qorxduğuz Allah subhanətə Allah. Ona görə Ramazanın ən əzəmətli şuarı budur. Aydındır, ən əzəmətlisi budur. Təbii ki, burada xeyirlərdən Quran tilavəti, İftar süfrələri, miskinləri yedizdirmək, iftar süfrələrində müsəlmanların oruzlarına savabda şərik olmaq, yəni adam iftar verirsə, nə qədər insan çağırırsa, onların orucunun savabını qazanır və o adamın da orucundan, savabından heç nə etmir. Bu ay xeyr əməl, xeyr aydır. Bu aydan başqa ayda belə şeylər yoxdur. Bu ayda Qədir gecəsi var, əzəmətli gecədir. Ona görə sələflər, deyərdi İbn-ül Cevz Rahimə Allah buyurur ki, sələflərin bəzilərinə deyərdilər ki, qəbir əhlindən soruşsalar ki və onlara deyilsə ki, bir gün təmənni edin, bir gün Allahdan istəyin, sizi qaytarsın dünyaya, onlar Ramazandan bir günü seçərdilər. Yəni, deyərdilər ki, biz qaydaq və Ramazandan bir gün oruç tutaq.
Sən elhamdülillah o gün artıq 13-cü orucunu tutdun, elhamdülillah. 14-cü günə keçdi. Artıq Ramazan yarılanır. Yarılanır. Bu deməkdir ki, Quran yarılanmalıdır. Artıq yarılanmağa doğru getməlidir. Baba, xidmət, gör hardasan Quran-ı Kərimdə. Ona da bax. O da mühümdür. O da mühümdür. Qidan kimi, ruzin kimi, sağlamlığın kimi. O da mühümdür. Çünki insan zahiran bətnin doldurursa, batinən ruhun doldurmalıdır. Siz görürsünüz insanlar bir zahirən qidalanır, bir batinən. Bir mənəvi qida, bir zahiri qida, hansı ki biz onu yiyirik. Məsələn, siz fikir verin bəşəriyyətə və cəmiyyətə baxın. O ruhu qidanı nə ilə dolduranlar var? Siqaretlə, sərxoş edici etkilərlə, musiqilərlə, eşq-işrətlə, haram uyuşturucu maddələrlə. İnsan nə iləsə doldurur ona. Amma möminlər, onlar Allahın kitabını tilavət eləməklə. O yer onda dolacaq, başqa cür donmayacaq, başqa cür dolmayacaq, başqa cür oturmayacaq. Ona görə çalış zikirdən və tilavətdən payın olsun, əzəmətli payın olsun, bu Ramazan ayında xüsusən payın olsun, nə badə yəni bu günləri elə belə günlər kimi sayasan, elə belə aylar kimi, gecələrini elə belə gecələr kimi sayasan, namazları qılmayasan, təravihləri və s. və ilə axır. Nə üçün? Çünki gəlməyəcək. Bu günlər bir də qaldı bir ildən sonraya. Bu günləri biz gərək qədrin bilək, bu günlərin gərək xeyrindən istifadə eləyək. Hətta bizdən bu günlər getsə də, əlimizdən çıxsa da, lakin xeyirlə çıxsın. Yəni, deməyək ki, kaş ki, filan şey eləyərdik, kaş ki, filan şey eləyərdik. Bak, qısa olaraq nəsiyyətim budur ki, Ramazan ayını dəyərləndirmək, dəyərini bilmək və iftar süfrələrini çoxaltmaq, müsəlmanları yedizdirmək, xüsusən kasıbları yedizdirmək və Allahdan onun savabını istəmək. Allah subhanahu taala bizi xeyrə müvəffəq eləsin. Assalamu alaykum və rahmetullah və bərəkət. Mənsur qardaş, salam alaykum və rahmetullah. Xoş gəlmisiniz. Qardaşların sualları var idi. İnşallah istəyirdiniz onları səsləndirmək. Aleykum salam, Allah bərəkət. Buyurun. Demək, qardaş sual verir ki, Ramazan ayında yəni aləri insan oruçlu halda yaxınlıqla pozarsa bu 60 gün kəffarə qadına da düşür yoxsa kişiyə aid? Hər ikisinə. Hər ikisinə. Hər ikisinə düşür. Amma bir də unudu beləsələr. Bir də oldu, bir də bitəndə dedi ki, deyəsən orucuduq. Heç nə. Davam edirlər oruclarını. Necə yaddan çıxıb yemək pozmur, yaddan çıxıb olsa o da pozmur. Amma yaddan çıxsa, biri bilsə, biri bilməsə o sayılmır. Yəni bilən həmən deməlidir. Aydındır? Ona görə 60 gün kim ki onu bilə-bilə pozur ocudur. Bəli. Qardaş sual verir ki, and içməyin kəffarəsi də Ramazanda kəffarələr kimi verilir. Yəni bir nəfər yedizdirməkmi, iki nəfər yedizdirməkmi? Yəni Allaha and içib, yalandan and içmək. Yox, Allaha and içənin kəffarəsi başqa cürdür. Birinci, ya 10 nəfər yedizdirməlidir, ya geyizdirməlidir, ya bir nəfəri azad eləməlidir. Onu da tapbasa, 3 gün dalbadal oruç tutmalıdır. Bu yedizdirmək də, yəni Ramazanda, qeyri-Ramazanda fərqi yoxdur. 10 nəfər yazdırmalı. 10 nəfər yazdırmalı, bəli. Qardaş sual verir ki, Lə iləhə illəh deyib ölərkən ona faydası tək sələflərə aiddir bu, yoxsa sıradan kimsə olsa o kəlməni deyərək ölərsə faydası var mı? Faydası var, əlbəttə. Əlbəttə faydası var. Lə iləhə illəh deyib ölən faydası var. Çünki Peyğəmbər s.ə.v-in yanına bir kişi gəlir, dəvəsinin üstündə olur. Deyir ki, ey Muhammed, sən nə gətirmisən? Deyir ki, İslamı. Deyir, İslamı ərz elə mənə. Deyir, dinə, Lə iləhə illə Muhammed Rasulullah. Yəni, şahiddir elə ki, Allahdan başqa məbud yoxdur.
Mən də onun rasuluyam. Yəni, haqq məbudu yoxdur Allahdan başqa və mən də onun rasuluyam. Sonra deyir namaz, sonra deyir oruc, sonra zəkat, sonra oruc, sonra həc. Kişi deyir ki, iqrar etdim. Bir kəlmə deyir. Yəni, kişinin İslamdan payı bir kəlmədir. Deyir, mən bunların hamısını təsdiqlədim, iqrar etdim. Deyən zaman dəvəsinin ayağı bir çuxura düşür. Və kişi də dəvənin belindən, yəni yomarlanaraq, boynu üstə düşür, boynu qırılır, ölür. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mən onun cənnətdən mələklərin gəlib onun yuduğunu görürəm. Və bir rivayətdə gəlir ki, səfərdən gəlib mələklər onu yedizdirirdi. Fayda verir, fayda verir. Demək, Mənsur qardaş sual verir ki, iftarın vaxtı çatdıqda əzanı gözləməliyəm, yoxsa vaxtla açıb sonra əzan verə bilərəm? Təbii ki, namazın vaxtı girdisə, azan verilir. Şək yoxdur. Azan verilməlidir. Amma artıq, yəni, oruc tutmaq vaxtı, yəni günəş batdısa, adam orucun açıb, yəni bir xurma yəni, dadıb, sonra azan verə bilər. Və ya azan verib sonra orucunu aça bilər. Yəni, hər ikisi icazəlidir. Məsələ genişdir. Madam ki, vaxt daxil olub, çünki orucu açmaq vaxtın daxil olmasına bağlıdır. Azan da vaxtın daxil olmasına bağlıdır. Bəli. Qardaş sual verir ki, namazlara daxil olmuşuq artıq deyir. 2-3 nəfər namaz qılırlar. Biz onlara ikinci rükətdən qoşulmuşuq. İkinci rükətdən qoşulduqdan sonra onlar səhv səcdəsi edir imam. Biz o səhv səcdəsini etməliyik. Əli, imama tabi olursan. Sonra durub namazı... Yox, imama tabi olursan, səhv səcdəsini edirsən. Təbii ki, imam namazın içində edirsə də. Namazın içində edirsə, sən də edirsən. Çünki imam tabiçiliyi üçündür. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, imam tabiçiliyi üçündür. O səhv səcdəsini edir, salam verir, namazdan çıxırsan, çıxmırsan, qalxıb tamamlayırsan. Allah sizə bərəkət versin. Suallar bu qədər çox istəyirəm. Allah razı olsun. Əssəlamu aleykum və rəhmətullah və bərəkət.